Bozbaş Pictures Karadağ'da. Nefes girmeli bir şey dedim ben sana. Sen kaldırıp bunu buradan tepene ha. Top zərbəsiylə zədələnən fəlakət yaddaşını itirir. Mənəm, Şəmi. Pizza Şəmi, come to here. Şəmi, Qarabağın baş məhsusu zətən. Çarəsiz qohumlar ona necə kömək edəcək? İndi mən bu yaddaşını yoxlayacağım. Bu hansı hərəfdir? Şəmi gəlib bunu vurub var, gəlib gizləni bilən lək vatanda. Şəmi, bu hərəkətinə görə cavab verməlidir. 23 noyabr. Qanara fəlakəti duran oğlan. Sən olsan, sənin dərkəxini çıxdəllə vuraram. Para olarsam. Saat 22.30'da ATV'də. Baş sponsor Hell Energy. Sponsorlar İrşad Electronics, Sipark İnşaat, Metak, Real Taksi Ulduz 3111, Cin Tumları, Partnör Kasap Döner. Ata derim, manyetim demedin ha!